Sırada isə pensiya yaşı ilə bağlı çox vacib bir xəbərimiz yox, süjetimiz var. Kaş xəbərimiz olaydı və deyərdim ki, burada studiyadan ki, pensiya yaşı azaldıldı, ey hörmətli tamaşaçılar. Amma təəssüf ki, bunu deyə bilmirəm. Əvəzində bunun ətrafında dolanaraq bir araşdırma aparmışıq ki, niyə azaldılmır və azaldılması mümkündürmü və niyə azaldılmalıdır? Baxaq. Qəbir daşlarına baxanda insanların çoxunun 40-50 yaşlarında vəfat etdiyini müşahidə edirik. Sosial sığorta hesablarına hər ay vəsait ödəsələr də pensiya hüquqlarından istifadə edə bilməyiblər. Dövlət Statistika Komitəsinin saytından əldə etdiyimiz məlumata görə son 10 ildə pensiya yaşına çatmış insanların ölümü 3 dəfəyə qədər artıb. Belə ki, 2011-ci ildə 60-64 yaş arası insan ölümü 4000-ə yaxın idisə, ötən il bu rəqəm 10000-ə çatıb. Mən açıq ürək əməliyyatı olmuşum. 10 ildir yaşayıram. 77 yaşım var. Kim bacarırsa yaşasın. Pensiya yaşı azalmalıdır. Ölümün gəncləşməsi ya gəncləşməməsi şərt deyil. Amma pensiya yaşı azaldılmalıdır. Cavanlaşıb ölüm. Bu yaşlıdır, 3 il, 4 il pensiya alsın yaşasın da yazıq deyil. Deputat Fəzail Ağamalı qeyd edir ki, insanların 70-80-90 yaşına qədər yaşaması kütləvi deyil. Qadınların 51 kişilərin 60 yaşında pensiya alması daha realdır. Yığılan o pulları vaxtında onun sahibi olaraq insanlar öz ehtiyaclarını ödəmək üçün xərcləməli. İqtisadçı Eldəniz Əmirov 65 yaşın pensiya yaşı olmasına düzgün hesab etmir. 65 yaşında pensiya çıxmış adam yığılmış kapitalı almaqdan ötürü 12 il ən azı yaşamalıdır. Yəni 77 yaşa çatmalıdır. Yəni göründüyü kimi orta yaş həddi 73,5 olmasına rəğmən yığılmış pensiya kapitalının 144-ə bölünməsi hesab edirəm ki, pensiya haqqının orta yaş həddinə qədər alınmasına imkan vermir. Pensiya yaşının aşağı salınması bəzi problemlərə də yol aça bilər. Çünki büdcədən maliyyələşən qurumlarda çalışan vətəndaşlar əksər hallarda pensiya yaşına çatsalar da işlərinə davam etmək istəyirlər. Yaş həddini aşağı da salmaqda da problem olur. Bir sıra insanlar bəlli bir yaşda işləmək istəyirlər. Onlar üçün də pensiya həddinin aşağı olması problem yaradır. Pensiya yaşının aşağı salınması təklifinin hazırda reallaşacağına inanmayan ekspert Sahib Məmmədov isə bunu daha çox fonda toplanmış vəsaitlərin yetərsizliyi ilə əlaqələndirir. 1,1-1,2 çalışana bir pensioner düşür. Halbuki bu normalda ən azı 3 işləyən bir pensioneri saxlamalıdır. Bu baxımdan bizə Dövlət Sosial Müdafiə Fondunda o vəsaitləri toplamaq problemi var ki, yəni pensiyaya daha tez çıxarılsın insanlar. Ona görə də bunu real görmürəm. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etsək də cavab ala bilmədik.